ölkəmizin uzun illər geniş tərəfdaşlıq münasibətlərinə malik olduğu və dövlətlərarası əlaqələrdə beynəlxalq hüququn, suverenlik və ərazi bütövlüyü prinsiplərinə xüsusi önəm verən, o cümlədən daim bu prinsiplərdən çıxış edən Litvanın belə bir bəyanat verməsi təəccüb və təəssüf doğurur. Bu bəyanat həmçinin Litva Respublikasının prezidentinin bu ilin may ayında Azərbaycana səfəri zamanı aparılmış müxtəlif istiqamətli müzakirələr kontekstində anlaşılmazlıq yaradır. Litva tərəfinə xatırladırıq ki, Azərbaycan ərazisində Dağlıq Qarabağ deyilən ərazi vahidi mövcud deyil. Litva artıq Pribaltika ölkəsi adlandırılmadığı kimi, Azərbaycanın Qarabağ İqtisadi rayonunun Sovet İttifaqı zamanı formalaşdırılmış keçmiş adlarla adlandırılması qəbul edilməzdir. Litva Xarici İşlər Nazirliyinin qeyri-qanuni iqtisadi fəaliyyətə, təbii sərvətlərin talanmasına, Laçın yolundan həm hərbi təxribatlar, minaların Azərbaycan ərazisinə ötürülməsi, həm də qeyri-qanuni iqtisadi fəaliyyət üçün istifadə olunmasına etiraz bildirilməsi əvəzinə məsələyə qərəzli və birtərəfli yanaşma tətbiq etməsi narahatlıq doğurur. Azərbaycanın vətəndaş cəmiyyəti təsisatlarının dinc və haqlı etirazına hörmətlə yanaşılmalıdır. Bölgədə humanitar vəziyyət barədə iddialara gəldikdə bir daha bəyan edirik ki, Azərbaycan tərəfi ərazilərimizdə yaşayan erməni sakinlərin humanitar ehtiyaclarını qarşılamağa daim hazırdır. Və bu məsələdə üçüncü tərəfin müdaxiləsinə ehtiyac yoxdur.